Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev mayın 3-də Türkiyə Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Cahid Baxçının etimadnaməsini qəbul edib. Səfir Cahid Baxçı etimadnaməsini Prezident İlham Əliyevə təqdim edib. Hoş gəlmişsiniz. Hoş bulduq Sayın Cumhurbaşkanım. Sizi salamlayıram. Əminəm ki, Azərbaycanda günləriniz xoş keçəcək. Əslində vətəninizdəsiniz. Və əminəm ki, burada özünüzü evinizdəki kimi hiss edəcəksiniz. Türkiyə-Azərbaycan dostluğu, qardaşlığı bugün ən yüksək zirvədədir. Və bütün məsələlərdə biz hər zaman bir-birimizin yanındayıq. Və ikinci Qarabağ müharibəsi bir də bunu bütün dünyaya göstərdi ki, Türkiyə-Azərbaycan bir yerdədirlər. Və əziz qardaşımın Rəcəb Tayyip Erdoğanın Hörmətli Prezidentin dəstəyi ilk saatlardan bizi ruhlandırdı. Çünki müharibənin ilk saatlarından başlayaraq Türkiyə və onun Cumhurbaşqanı bizə mənəvi və siyasi dəstək vermişdir və müharibənin son gününə qədər bu mənəvi və siyasi dəstək göstərilirdi. Və ikinci Qarabağ müharibəsində qələbəmiz əlbəttə ki, bölgədə yeni bir gerçək yarattı, yeni reallıq yarattı və Türkiyə və Azərbaycan bölgədə öz imkanlarını genişləndirdilər. Bizim rolumuz artdı və artacaq, təsir imkanlarımız artdı və artacaq və birgə həyata keçirdiyimiz bütün layihələr, təşəbbüslər bölgədə sabitliyin, sülhün təmin edilməsi üçün önəmli rol oynayır. Bizim əlaqələrimiz haqqında saatlarla danışmaq olar. Siz bütün bunları yaxşı bilirsiniz. Əlaqələrimizin təməlində xalqlarımızın qardaşlığı dayanır və liderlərin siyasi iradəsi dayanır. Və Türkiyə və Azərbaycan iki qardaş ölkə kimi bundan sonra da bütün məsələlərdə bir-birini dəstəkləyəcək, bütün məsələlərdə bir-birinin yanında olacaq və öz əməli, praktiki işləri ilə, addımları ilə yaşadığımız bölgədə sülhün bərqərar olmasında öz səylərini davam etdirəcək. Mən əminəm ki, siz fəaliyyət müddətində bu əlaqələrin daha da inkişaf etməsi üçün öz səylərinizi göstərəcəksiniz. Sizə uğurlar arzulayıram və Azərbaycana, vətəninizə xoş gəlmişsiniz deyirəm. Hoş bulduq Sayın Cumhurbaşkanım. Öncəliklə qəbulünüz üçün təşəkkür ediyorum. Zati halinizi və hanımefendi birinci hanımı saygıyla selamlıyoruz. Sayın Cumhurbaşkanımızın selamları, hürmetleri var. Zaferiniz kutlu olsun, tebrik ediyoruz. İnşallah dönemimizde ilişkilerimizi daha da köklüleşmesine, daha ileriler taşımasına gayret göstereceğiz. Çok teşekkür ediyorum. Sağ olun. Prezident İlham Əliyev Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın salamlarına görə minnətdarlığını bildirib. Onun da salamlarını Türkiyənin dövlət başçısına çatdırmağı xahiş edib.